Hal-hazırda biz Melissa qrupun həyətindəyikəz dostlar. Artıq musiqi səsindən də eşidirsiniz ki, bu həyətdə çox gözəl bir abu-hava var. Bayram konserti təşkil olunub. Hal-hazırda Melissa qrupun həyətində bayram şənliyi davam edir. Gördüyünüz kimi Kosay və Keçəl uşaqları əyləndirməklə məşğuldurlar. Mən baxıram ki, qarşıda xanımlar tutat bişirirlər və digər şiniyyatları bişirirlər. Hal-hazırda Melissa qrupun satış ofisindəyik. Yer gəlmişkən 2016-cı ildə Melissa qrup Azeri Business Awards tərəfindən ilin tikinti şirkəti seçilib. Bura isə gəlmişik ki, hədiyələrimizi götürək, gedək Melissa qrup sakinlərini Novruz bayramını təbrik edək. Hazırsan? Hədiyəmizi təqdim etmək üçün bir qapı seçdik, onu döymək istəyirik. Salam əleyküm, necəsiz? Elə biz papaq atıblar, ona görə gec açdınız qapını. Necəsiz, nə var, nə yox? Bayramınızı təbrik edirik. Adınız nədir? Pərvinə xanım, neçə vaxtdır belə Melissa qrupun bu ISP layihəsinin sakinisiniz? Biz bir ildir almışıq, amma 6 aydır ki, buranın sakiniyik. 6 aydır? Bəli. Buranın mühafizəsindən, müdiriyyətdən, işçi qrupundan çox razı. Bizim də yaşadığı dostlarımız, yaxın adamlarımız buradan almışdılar. Biz də gördük, məmnun olduq, biz də müraciət elədik Melissa Parkdan, biz də ev aldıq. Təşəkkürlər. Biz sizə Melissa qrup adından bir hədiyə təqdim eləmək istəyirik. Mənə çox sağ olun, Allah razı olsun. Bayramınızı da təbrik edirik. Çox sağ olun. Bütün Azərbaycan xalqını da, sizlərin də bayramınız mübarək olsun. Melissa Parkın ilk binası 2016-cı ilin iyun ayında təhvil verildi. Qeyd edim ki, Melissa Park Melissa qrupun ən böyük layihələrindən biridir. Hansı ki 22 binadan ibarətdir. 70% ərazi yaşıllıq üçün nəzərdə tutulub. Bir dənə də vacib məqam var. Şəhərin 3 əsas istiqamətinə çıxışı var. Bunlar Tbilisi prospekti, Zərdabi prospekti və Salamzadə küçəsidir. Ən yaxın metro stansiyası 20 Yanvar metrosudur. Melissa Parkdan 20 Yanvar metrosuna ayaqla piyada 10 dəqiqəyə getmək mümkündür. Salam əleyküm. Necəsiniz? Sağ olun. Bayramınız mübarək. Sağ olun. Olar gərək təbrik edəyik içəri. Adınız necə oldu? Kurama xanım. Kurama xanım, neçə vaxtdır buradasınız? Sentyabrdan keçmişim, belə martdan almışdım. Uşaqların dərsə getməklərini əlaqədar olaraq, metro yaxın olduğuna görə sentyabrda fikrə gəldim ki, sentyabr ayında köçürüm. Xeyirli olsun, Kurama xanım. Uşaqlar dərsə gedirlər, burdan rahatlıqlar. Çox qəşəng mənzildir. Melissa qrupun işçilərinə nə sözünüz varsa deyə bilərsiniz, bayram təbrikiniz varsa çatdıra bilərsiniz. Mən əvvəldən, misal üçün, neçə yerə gezdim, bu evlər xoşuma gəldi. Misal üçün, rahatlıq, nəsə də demişəm onlara, görürsən, razılıq, misal, can başının mənə eləyib. Yəni, bir sözlə ürəyinizcə. Ürəyinə, hə, ürəyim üzərində, sakitçilik əsas növbədə, birinci növbədə. Biz də Melissa qrup adından sizə hədiyə vermək istəyirik. Buyurun, bu hədiyə sizə, bayramınız mübarək. Axşam yeri gəlmişkən tonqal qalayacaq, sonra qəşəng bir abu-hava yaradacaq orada. Yaradacaq deyəndə bunun hamısını Melissa qrup edir. Bəli, bəli. Bayram şənliyini bizimlə bir yerdə keçirdə bilərsiniz. Həm, məmnuniyyətlə. Bir daha təbrik edirik, çox xeyirli olsun. Gələ bilərik. Çay isə də çıxarız. Birazdan, birazdan. Çox sağ olun, minnətlərim. Nasılardır sizdən? Özünüzü təqdim edərdiniz. Məmmədov İlham, yoldaşımdır Məmmədov İlham. İlham bəy, nə vaxt köçmüşsünüz? Çoxdandır mı burada? Biz 3 aydır bu evi almışam, amma bu evə elə bir tam girişmamışıq da. Hələ bax, bayram görsən, həftədə bir yəsi yoxdur. Təzə, təzə. Təzə, o bir ev deyiləm ki, 2 dəzə gəldik, bayram qalan buradır və bir yerdir.